Varikocel, xaya və toxum ciyəsi venalarının genişlənməsinə deyilir. Varikocel əksər hallarda sol xayada əmələ gəlir. Əsas alamətlərindən biri ağrı sindromudur. Spermanın keyfiyyətinin pozulmasıdır və cinsi fəaliyyətin azalması. Varikocelin müayinəsi iki üsuldan aparılır. Həkim baxışı, palpasiya və termometriya deyilən bir üsullardan və xaya venalarının dopleri. Varikocelin müalicəsi birinci mərhələdə konservativ və profilaktik üsullardan olunur. İkinci və üçüncü mərhələdə cərrahiyyə müdaxilə mütləqdir.